Bərdə rayonunda yol nəqliyyat hadisəsi qeydə alınıb. Qəza rayonun Qaradəmirçi adlanan ərazisində baş verib. Məlumata görə rayonda xəstə uşağı müayinə etmək üçün çağırılan təcili tibbi yardım maşını əks yoldan gələn VAZ 2107 markalı avtomobillə toqquşub. Şahidlərin sözlərinə görə hadisəyə səbəb hər iki maşının sürətlə hərəkət etməsi olub. Xəsarət alan 07 markalı avtomobilin sürücüsü Bərdə rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Hadisə yerinə polis əməkdaşları cəlb edilib. Faktla bağlı Bərdə rayon polis bölməsində cinayət işi açılıb, araşdırma davam etdirilir.